Zavotdakı tullantıları bir yük maşını 4 saatda, digəri isə 6 saatda daşıyır. Maşınlar eyni zamanda işləyərsə tullantılar neçə saatda daşınır? Əgər bir maşın 4 saatda daşıyırsa bütün yükü, onda 1 saatda yükün 1/4 hissəsini daşıyır. Digəri də 6 saatda daşıyırsa bütün yükü. Deməli 1 saatda yükün 1/6 hissəsini daşıyır. Və onlar birlikdə işləsələr biz onların ıı, hər ikisinin 1 saatda görəcəyi iş ləri toplasaq hissə olaraq toplasaq deməli 12-də 12-də 5 alarıq. E, Dil tullantılar neçə saatda daşınır? Bu 1 saatda əgər daşınan hissə 12-də 5-dirsə, onda ümumi olaraq biri bölürəm 12-də 5-ə, yəni cavab olur 5/12. 5/12 2 tam 5/2 saat eləyir. 2 tam 5/2 saat e, deməli 2 tam onluq kəsrə çevirsək 2-ni 5-ə bölsək onda 4 düşər 2.4 sağ